Yevlax rayonu ərazisində Kür qırağında 75 hektar ərazidə yeni meşə massivi salınır. Tədricən isə bu yerlərdə yerli iqlim şəraitinə uyğun meşə sahələrinin artırılması planlaşdırılır. Kür qırağı ərazilərdə yeni meşə massivləri salınacaq. Eyni zamanda hazırda bu zonadakı yaşlılıqların yerli iqlim şəraitinə uyğun meşəliklərlə əvəzlənməsi planlaşdırılır. Bu barədə Yevlaxda Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə Avropa İttifaqının təşkilatı dəstəyi ilə Ümumdünya Təbiəti Mühafizə Fondunun Azərbaycan nümayəndəliyinin iştirakı əsasında Cənubi Qafqaz ölkələrində meşə ekosistemlərinin transformasiya yolu ilə dözümlülüyünün artırılması mövzusunda keçirilən seminar konfransda məlumat verildi. VVF Azərbaycan nümayəndəliyinin direktoru Elşad Ələsgərov bildirdi ki, layihənin ümumi məqsədi Cənubi Qafqazda meşə ekosistemlərinin iqlim dəyişmələrinin təsirlərinə qarşı dözümlülüyünü artırmaq, biomüxtəlifliyi və yerli əhalinin yaşayışını zənginləşdirməkdir. Bu hal-hazırda ətrafımızdakı meşə şan meşəliyidir, süni əkilmiş şan meşəliyidir. Tabi şan meşəliyi də yalnız bir növdən ibarət, bir cinsdən ibarət meşədir deyin, iqlim dəyişmələrinə dözümsüzdür. Fikir versəniz, görərsiniz ki, ağaçların altında təbii bərpa getməsi müşahidə olunur. Ona görə biz buna özümüz əlavə müdaxilə etməklə istəyirik ki, kömək eləyək ki, bu meşələr özünü bərpa eləsin və yerli, əvvəlki burada olmuş meşələr bərpa olsun. Bu layihənin elə əsas məqsədi odur ki, həmin monokultura meşələri iqlimə dəyişmələrinə dözümlü, yerli cinslərdən ibarət olan meşələrlə əvəzləyik. Biz burada əsasən süni kultura tədbirləri və təcrübəni bura gətirib yerlərdə göstərmək istəyirik ki, buradakı bu süni meşələr getdikcə iqlim dəyişmələrinə qarşı daha dözümlü meşələrlə əvəz olunsun və meşələrin də ekosistem xidmətləri bərpa edilsin. Qeyd edək ki, seminar konferansdan sonra Kür qırağında sınaq üçün xüsusi ayrılmış 75 hektar ərazidə göyürüş, qarağac, iydə və nar ağaclarının əkilməsinə başlandı. Şahin Qurbanzadə, Xəyyam Rəsulov, Yevlax.